Biz nüvə müharibəsinin astanasına gəlməyin qarşısını almağa çalışırıq. Konkret az xarici mediaya istinadən xəbər verir ki, bunu ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns bildirib. Burns Rusiya-Ukrayna müharibəsini şərh edərkən bildirib ki, ABŞ 3-cü Dünya müharibəsinin başlamasından narahatdır. Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru həmçinin vurğulayıb ki, hazırda Rusiyanın nüvə qüvvələrini yüksək hazırlıq vəziyyətinə saldığına dair heç bir aydın sübut yoxdur. Burns Rusiya prezidenti Vladimir Putini də tənqid edib. O, Putinin qəzəbli və iddialı olduğunu, lakin özünü təhlükəsiz hiss etmədiyini bildirib.